Hər kəsə salam, Trigun Tasaptam kanalına baxırsınız. God of War Ragnarok seriyasına davam edirik. Kral Games'in sponsorluğunda Kral Games PlayStation oyunları ala biləcəyiniz sərfəli və keyfiyyətli və zəmanətli bir online mağaza kralgames.az. Mən isə Septemdir, bilmirəm, dedim, demədim. Biz isə davam edirik yan bölümləri, daha doğrusu yan görevləri keçməyə, bəli. Yan görevləri keçməkdə məqsədimiz odur ki, final, belə deyim, oyuna gedib çatanda çox güclü olaq. Rəqiblərin peçinə odunu çox asanlıqla qoyaq və əziyyət çəkməyək. Xüsusilə də əlavə olaraq da bəzi yan görevlər finaldan əvvəl bitirilsə daha qəşəng olar, mənə elə gəlir. Ki, belə deyək ki, belə... Ha, o nə edir, bilmirəm nəsə var havada. Ki, belə oyunu full bitirmiş olaq. Həm də ki, bəzən elə paltarları, bəzən elə silahlar... Silah demeyim, nə o? Bəzən elə zirehlər tapırıq ki, hansı ki... Oyunun əvvəlində bizə... Mən hara baxırdım? Hə, hansı ki bizə oyunun sonunda yox, oyunun əvvəlində, ortalarında lazımdır. Ya, yox, yox, bura yox. Brokun uyuz bilməcəsi. İçindən aldıqca büyüyən şey. O mavi xiyara yenilmə. Sən məyus eləyibsə, ücədir. Şey, sən. Şey, Mimir birdən əsəbləşdi Brokun ona verdiyi tapmacada, tapmacaya görə. Tapa bilmədi axı Mimir. Əslində orada fəsad bir şeydi ona görə. Mimir də tapa bilmir. Ona əsəbləşir ki, yəni imkan vermirəm Brok məni yensin. Qalib gəlsin belə foflo söhbətə. Gözləyir, deyən xər... Hər dəfə xəritə açılmır, başqa şey açılır, hə? Getdik. Buradan deməli xatırladım ki, orada bir dənə İqdrasil yarığı var. Gedir onu açmağa. Gerək orada vəhşi balaca oradadırmı? Çünki mən başqa yer bilmirəm. Harada ola bilər deyə. Xəritənin heç birində yoxdur. Ayda, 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 ayda. Şişo, qəşək. Çünki başqa heçərdə yer yoxdur. Bu İqdrasil şeyini görəsiz, göstərən. Yəni, buradan davam edir, yəni. Buralarda görəsən bizim bu şeylə... Aha, nəsə sağ... Aha, o candır. O heç, o lazımsız şeydir. Buralarda olmuşuq, xatırlayıram. Aha. Buralarda olmuş... Aha, deyə sandıq, sandıq, sandıq gözlə. Kainətdən qaçınmaya söhbətinə qayıdaq. Qalib öyle bir öykü hatırlayıram, qardaşım. Yunan öyküsüydü. Kan dondurucu ama çok popülerdi. Ha, her Yunan İstəfə kralının trajedisini bilir. Evet, öyle şeylerin haberi... Nəsə, oxuyun da alt yazını. Ne oldu, niye danışmırsınız? Maraqlı söhbət danışırdılar. Qaldı yarımçıq. Nəsə, deyə bil, əslində teleportla gedə bilərdi, vaxt ekonomi eləyə bilərdi, amma niyə də yox, niyə də bu gələk buralarda bu gümüşləri yığmayaq. Gümüş ya bəlkə material qalıb hardasa. Həm yenidən baxmış olarıq buralara, bəlkə nəyisə qaçıtmışıq. Bəlkə quşmuş var hardasa öldürülməli. Bəlkə nəsə bir yeni keçid var. Aha, bu da belə. Keçidi gördüm. Keçidə çatdıq azından. Mistik keçid. Gözdə. Hə, mistik keçid oradan da o tərəfə getməliyik məcbur. Hə. Aura Vanguard sulaqları. Nəyi? Aha, quzğunun səsini işitirəm. Quzğunun səsini eşidirəm. Quzğun hardadır? Həbsi o. Tapdıqca vuracaq da, yəni bu qədər. Başqası yoxdur. Bir quzğun daha. İkisini də vursaq bir dənə də sandıq açırıq. Mənə maraqlıdır. Başqa sandıqlardan nə çıxa bilər? Bilə, bu tərəfə keçə bilmirik. Ciddisiz ala. Diyan, yox, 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 qəbul eləyə bilmərəm bunu. Diyan, o tərəfə keçməyin bir yolu olmalıdır. Həbsi optana bu. Getdik.
Sürünün keçmişdi buranı. Deyəsən çəkə-çəkə. Şu ilə oyunu haqqında bir şey daha xatırladım. Eleştirmek kızı. Consisted almost entirely of watching people give speeches and receive terrible news. Might have been nice to see more events dramatized instead of described. It is Greek tradition for a story to unfold. Bir tek bir yer ve zamanda bölme anlamı Yunan geleneğiydi. It is more clear. If you say so. Uy da fikirləş ki bir dənə Yunan mədəniyyətindən qalan tək sənsən də yəni Kratos sənə. Başqa kirəşin ki Yunan nümayəndəsi yoxdur da yəni. Yunan dünyası məhv olub ümumiyyətlə. Al bir dənə şapalaq yemək yediyi yerdə. Freyan gördünüz nələr eləyir indi? Aha yekəsi gəldi. Qəşək. Oha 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 mıx. Oha. Hayda. Neyse bu böyle partladı içinde kalabilirdi. No. Oha oha siz ne var size böyle? Bu birinci bu xırdanı öldürək. Aha. Vso indi kaldı bu. Aha. Aha. Al. Kaldım içinde. Al ba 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 gözde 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 bir dende bir dende böyle öyle bu mesela buna karşı bu çok zayıf lan değil misin sen buna karşı aha al buna karşı belki bundan ha bence de bundan bir dende böyle aha yok yok yok. Yaxşısan kardeşim, dəyəndi yani bombayam, kayf. Vəziyyət güldü. Vəziyyət güldü, daha Freya pofun içine girdi, gözlə. Al, bu belə, bu da belə. İndi qoy bunun dişlərinə baxım. Getdi, day diş zat qalmadı baxmağa. Ver görün mənim materialımı. Yoxsa yalandan əziyyət niyə çəkirəm, sən deyib. Biz məcburiyyətdən yaratıq keçirik. Bu başa düşdüz də yəni kemiyi. Yəni düz mü gedirik xəritə? Hə, başqa yol yoxdur onsuz da. Bununla. Bu belə. O tərəf onsuz da keçid yoxdur. Bu tərəfdə başqa heç nə yoxdur. Burada can var. Canımız xeyli var ya. Öfkəmiz də lap çoxdur canımızdan. Yani bu belə. Qaldır görüm. Biz burada olmuşuq. Mən nəsə yadıma sala bilmirəm. Broken bilməcəsi cavabı heçlik ola bilər. İçindən aldıqca böyüyən şey nədir? Heçlik. Heçlik. Sanmıyorum qardaşım. Yaxşı deyirsən Kratos'dan tapmacalarda. Yani bu yeraltı keçidlər belə. Tapmaca sevmirəm deyir. Səndən görünür. Səndən görünür. Deməli. Aha. Bura hara dala bilə? Şey deyil təsadüfən. Giriş elma koçanı. Necə burada keçid yoxdur? Keçməyə təcili. Yəni bu qədər uzaqda. Bu şey deyil, çuru şey elədiyimiz yer. Biz bu lənə pis səs çıxır hala. Bu lənə pis səs çıxır hala. Bo, bu balaca fırtılıq mahnı oxuyur, gözdə. Gözdə. Aha gözlə gözlə gözlə. Birinci bu fırtılığı öldürmək də əsas məqsəd. Bu mahnı oxuyur, qoymur onları öldürək. Vso. Sox çivə deyir Freya. Bunları da belə toplu şəkildə kabab edirik. Bir dən əslində belə əsəbimizi çıxırıq. Bir dən bu öldü. Yenə var. Yenə mi var hala?
Ha, gördüm. Sən hardaydın belə? Sən niyə qaçıb bura gizlənmisən? Nokken. Neyse, Nokken yoxdur. No deməkdir də, no. Yokken. Bu nədir belə? Başa düşdüm. Burada biz olmamışıq, yox. Olsaydıq çünki bu keçid belə olmazdı. Aha, qabaqda bir dənə amıq var. Buralar uzun olacaq, ya belə başa düşürüm. Ha, burası da kısa yolymış. Mən də loh kimi gəzmişəm, uzatdım yolumu. Ah, iki dənədir. Yaxşı deyil. Aha, qabağa düşmək istədim. Dala düşdüm də, yəni başa düşdü söhbəti. Aha, bu bununla döyülməlidir. Məlum məsələ. Görürsünüz, biri alov şey var qabağında. Aha, aha, bax, xoşuma gəlmədi. Biri iminli baltayla döyülməlidir. Biri də şeylə döyülməlidir. Sən de. Alovlu şeylərlə. Burası bunlar məni gəbərdəcəyə bir dəqiqə. A buna vur, a buna vur, az buna vur. Ay sağ ol. Bak gördünüz, biz burada olmamışıq çünki bizə burada şeylər lazım, nizə lazım idi. Aha, az qaçma, da namıq qaçma, qoca kaftar qaçma. Aha, burada şey də var ki. Aha, bu belə. Gözlə, gözlə, bir dənə bunu canımıza dolduraq. Bak, bu məsəl üçün balta ilə getməlidir. Aha, ay sənin ananı! Hələ buna, ay da qaçdı. Allah, baltanın bütün güclü məqamı da qutardı sənin əlindən, zibilin əlindən. Bilirsiniz də, baltanın bizdə o güclü zamanı var. Döşürəm, döşürəm, dolur. Aha. Başa düşdüm. Zəhləm gedir bunlardan. Necə zəhləm gedir bunlardan? Demişəm necə zəhləm gedir onlardan. Deməli bir dənə burada yer var. At bunu. Bir dənə orada yer var çıxmağa. Bir dənə də orada yer var çıxmağa. Bura yəqin əlavə nəsə var burada. Düzmü tapdım? Oh. Deyirsin vəfatı başladı. Xəzinə xartası. Bu arada biz düzələrin arasında bir dənə xəzinəni tapmamışıq. Baxın, bizdə bir dənə xəzinə xəritəsi var. Bax bu. Deyən gözlə. Bu hardadır bilmirəm. Amma nəsə tanış gəlir. Nəsə tanış gəlir, amma xatırlamıram hara. Bura nədir? Helhəmə gedə bilmirəm. Fakat bu şəfəri rahat üçün işləsə. Bura haradır belə? Bura harad belə? Bura Midgard'dır. Bura ya Midgard'dır, ya da ki şey tərəfdir. Az, amma yox, Asgard olmaz. Midgard'dır bura. Amma nəsə çox belə qəribə bir şeydir bu. Keti gümüş. Aha, gözdə. Başa düşdüm. Burada 3 dənə şey var. Gözdə. O, bu şeydir. Eyni anda partlamalıdır üçü də. Burası səmtini tutuzdurmaq lazımdır. İçinə də vurmaq lazımdır onların. Başa düşdüm. Qaldı əsa. Aha, sandıq burada. Bunu bildik. İkincisi burada. Üçüncüsü hardadır bəs? Aha, üçüncüsü yoxdur. Üçüncüsü də buralarda dardadır. Götür görüm. Hər yerdə ölü cücə. Aha, üçüncüsü də burada. Sonra bunu eyni anda partladırıq. Sandıq açılır. Bu qədər sadə. Buynuz. Amma buna da şükür. Bir dənəsini topladım. Ayda, deyən yerimizdəyik hələ kədüzdür. Deyən burada nəsə var. Gözdün görüm.
Elə gəldiyimiz yerdir ki. Ha, gəldiyimiz yerdən kruq vurduq, çıxdıq. Bunu bildim, buranı da bildim. Buradan da düşəy onda. Oh, material. Getdik. Sürüb qalıntıları. Deməli burada da yer var idi. Baxın çıxmağa. Buradan çıxırıq, davam edirik. Onda belə çıxır ki, orada xəritədə heç nəyi açmamışıq bu arada. Kim bilir, bəlkə qabaqda nəsə var, keçid kimi. Görün bunu. Partlat. Aha. Bu belə. Qırmızı sandıq və döyüş. Döyüş var burada. Kitab var zato. Hiç şiir yazdın mı qardaş? Bu nədir? Buna çoxdur lan. 9-14. Nəysə 5 dənə qalıb ya hələ. Gör getmədiyimiz nə qədər yerlər var ki 5 dənə hələ şey qalıb. İşil alaşım. Qəşəng qalxanı gücləndirə bilərik. Aha, orada qəşə sandıq var. Keç görüm ora. Yox, adi sandıq imiş. Uzaqdan amma qəşə görünür. Deyəm, buralar mənə nəsə... Gözlə, gözlə, gözlə. Biraz aşağı düşək. Gözlə. Bir dənə geri qaydaq. Bir dənə mən dezorientasiya oldum, kiçik. Buradan deməli, bu tərəfə yol var. Belə getmək üçün. Bir də bu tərəfə yol var. Bu tərəfə yol bizə nə verir? İçəri tərəfdə deyəsən, ardasa başqa bir yer var. Oranın bizə göstərir, hə? Yoxsa... Burada nəsə var. Aa, bu şeydir də. Qapını biz qırmışıq Atreinin olanda. Nəydə o zibilin adı? Ay, kimi xilas elədi yekə zırpılı, zırtını şey bir poxa yaramayan. Tür! Yalandan pasifist, ancaq yemək pişirir arvad kimi evdə oturur. Sıx görün buradan belə. Ha, indi burada kimlə dalaşırıq? Var dava. Yox, nə əcəb. Düzmü gedirik, hə? Qardaşım, demək tapmaca sevmirsən, hə? Yox. Onda yaxşısına deyir ki, qarşılaşmamsan, deyir. Mum. Oo, bilirsən, deyir. Tapmaca verdi, deyir, mumdur. Ha, sevdin mi? Yox. Yazıq Mimir. Tapmaca verdi bizə. Tapmaca bitməmiş cavabını bildik. Deyir, bəs tapmaca... Bilirdin, deyir, tapmacanı, deyir, yox. Deyir, sevdin mi, bəs indi tapmacanı, deyir, yox. Deyən, diyan. Bura dalandı belə, son... Ha? Sonuncu dalan yada düşdü sırası. Diyan, yox, nəsə nitodur. Nəsə nitə oldu, gözlə, bu qılıncdan onu daha rahat dalaşmaq. Belə yerə dağıtmaq. Diyan, burdan sonra nə? İnanam, bilmərəm ki, bu belə pis oda, yəni. Şo, elə belə bu. Balaca elə bil, gizlin otaq bir dənə. İçində nə var bunun, gözlə? Bunun içində nə var? Başqa heç nə yoxdur. Vso. Aha. Nəysə, söhbət. Bəlkə balta. Yox. Vso, prosta dalan. Çaşdırmaq üçün oyuncunu. Onda deməli belə çıxır ki, o əlavə yolla getməliyik. Birinci getdiyimiz yolla. Buradan gəldik. Belə deyil. Onda belə çıxır ki, hə. Uyda, nə pis qoyublar. Labirintdir. Belə yerləri heç sevmirəm da. Böyle mağara tipli yerləri. Heç sevmirəm. Heç bir oyunda mağara sevmirəm. Heç bir. The Forest da belə, yəni mağara sevmirəm. No, The Forest bəlkə istisnadır. Baxma, orada survivaldır. Orada yəni məcbur müvəqqəti gedib iştirak edirsən. Mağara aktivliklərindən. No. Yəni, sevmirdim orada da.
Oy bülə, sən kimsən, hə? Mikil Munur, sən hardan çıxdın? Bu, deyir, yanırsan. Gördünüz, şeydir, kutlu mızır... Yox, kutlu mızıraq başqa şeydir. Diyan, hala, diyan, mən... Diyan, mən yazılara fikrim getdi. Gözlüyün. Qətiyyən nubluq eləmirəm. Özümə haqda qazandırmıram. Bunun təsərrüfatından döşə. Bu babat can aparır deyim sənə ha. Aha. Yo bu da babat can aparır. Ay yox. Zərbədən qaçamadım. Qaldır məni. Tez. Tez arvad tez. Mənim arvadım deysən o yenədir ha. Bu alovdur. Bu ən yaxşı balta. Oha. Buna. Aha. Ay yox qaç. Yox. Düz ayağın altına getdim. Ayda yox. Neyse söhbət xoşuma gəlmə. Ay. Amıxın o hərəkətini gözləmirdim. Yox o hərəkətini gözləmirdim. Loh kimi öldüm. Mən fikir verirsiniz, nəsə çox tez-tez ölməyə başlamışam. Heç xoşuma gəlmir özümdə. Heç, daha diqqətli olmaq lazımdır. Gəl amıq, gəl alaşaq, ardasan. Heç xoşuma gəlmir özümdə. Nəysə, ona görə bir dənə lohlamayaq özümüzü. Vur. Ona görə biz daha məsuliyyətli oynayaq. Dedi və alovun içinə girdi yenə, yanığın içinə. Nə söyürsən? Kimə söyürsən, amıq? Eşdi, söyür, zat söyür. Buna bax. Mən bunu görmürəm, bax. Mən bunu görmürəm zərbələr. Bax. Aha. O qədər yekədi ki, zırpıdı ki, görmürəm mən bu amıq. Aha! Diyan, canım düşdü. Alovlar var imiş orada. Bəlkə öfkəni çevirəyib, sətə ki, can verməyə qoyaq. Can versin hər dəfə. Mən öfkəni əsənə can dolu... Amma belə baxanda... Davay, öldür bunu. Day, bezdirdilər mənim bunlar. Əslində, elə də çətin deyil, bunlar öldürməyə. Mən loxam prosto. Deyib, vəsə. Nə verdi sən canı? Normalin bir şey verdi mi? Trolləri öldür. Neçə dənə troll? Öldürülən troll. Altın, gümüş, hələ çoxdurlar. Nə verdi? 4 rüzgar mızıraq deyib, mızıraq ekiləntiləri. 6-cı səviyyə. Runika azaldır, qüvvətlə savunmanı artırır. Ek hasar verir, 2 qat. Əslində... Bir dənə bu səviyyəsi o yaxşı olub, savunma ilə qüvvəti artırır. Ox dibi, hiç göstərmirə oxun dibini. Bir göstər də oxun dibini. Savunma runik, qüvvət savunma. Bu daha yaxşıdır, bilsiniz niyə? Yanan və donmuş düşmənlərə yapılan mızraq saldırılarını 2 qat, ek hasar yəqin 2 qat deməkdir. Daha yaxşıdır yəni. Biraz yandırırsan balta ilə, sonra nizə ilə, sonra biraz şeylə yandırırsan, buzla dondurursan, sonra yenə nizə ilə. Buradan bildik. Onda buradan keçməliyik. Nəsə, Odin'in hamısı nifrət edir. Hər şeyin ən pisini Odin arzuluyurlar. Məlum məsələdə Odin bundan peçinə nətər odun qoyubsa hamısını. Nətər bunları işgəncə veribsə hamısına. Freya, Mimir. Bir dənə Odin tərəfini saxlamır. Demir ki, yazıqdır, bəlkə öldürməyək. Yazıqdır, bəlkə heç nə eləməyək. Yazıqdır, bəlkə sülh bağlayaq. Oha, biz burada olmuşuq. Aha, quzğun səs işdirəm. Qəşək. Bu da belə. Öldürülən quzğunlar. Ayda.
Diyan, bu dondurmaq söhbəti deyil mi burada? Burası bilmir neyi dondurmaq, harada? Haa, bir şey başa düşündü buranı. Bunu bildim, yaxşı. Ay yox, iki dənə yer lazımdır. Ha, burada Freya'nın poxları bizə lazım olur. Burada Freya'nın poxları. Dondur. Yox, lazım olmadı. Burada yox, burada. Aa, birinci o lazımmış. Birinci o lazımmış. Qaytar. Abi ne işlemedi? Onda vaxtı qurtardı. Yox, o biraz o tərəfdə olmalıdır. Gözlə. Diyane, bu niye böyle olmadı? Olmadı ki bu. Bu niye böyle eləyir? Böyle işləyir. Aha, bu niye işləmir indi? Ha, o da onu saldırdı yani. Buradan dondurmalıyam. Yox. Buradan dondurmalıyam. Ha, şey, başa düşdüm. Mən loh kimi səhv yeri dondururam prost. Yox, burada deyil. Biraz bu tərəfə. Va, buranı dondurmaq lazımdır. Birden de bu tarafa geçmeye lazımdı. Freya da. Freya. Freya. Bu Freya kaldı orada. Freya benden gelmiyor. Başka nesi fısıltı var yine işitirsiniz. Ay yok, bu oxun zibilidir. Gözle gözle gözle. Diyan, bəs bura işare var. Niye? Aha, heç sevmədim buraları. Bu cücə amıqları bilirsiniz mənim nə qədər mazqı eləyir öz tapmacalarınla. Deyəm, bura gəldik. Bura gəldik. Bura gəldik, burası məlum. Bu heç burayla gəldi onsuz da. Oradan gəldik biz elə. Hə, oradan gəldik o qapı ilə. Bula, harada ayağala biz? Bu düşməyin yeridir. Lap aşağı düşməliyəm. O tarafı hara aparır ki bizə? Bura? Bura lazım idi düşmək bizə? İşe yaramadı. Başqa nə yapa bilərik deyir. Sən bilmirəm nəyə işe yaraya bilər. Elə eyni yerə qayıtdım gəldim. Diyanə, burada nə ayırmaq lazımdır? Heç hara getməli olduğumu bilmirəm. Ya mənim işə beynim işləmir. Fikir ver, ebe sandıq kimi nəsə var içeride, götürməlidir bu indi yoxsa.
Bu nədir belə? Balaca kərtənkələ. Yoxsa oradakını mı dondurmalıyam? Yoxsa Day Freya'nın yanına mı qaydım? Bu bizə nə verir ümumiyyətlə belə eləmək? Mən vaxt ki düzmü gəlləm? Burada yəni nəsə eləməliyəm ki mən? Yəsən oradakı şeyi götürüb daşı götürüb nə tərsə açmaq lazımdır, yoxsa nə? Demək bir dənə təkər, iki dənə təkər, üçüncüsü də mən. Diyan, buradan belə o tərəfdən, ha o ara yol idi, o heç, bunu bildik. Bəlkə haradasa dürpneri soxmalıyam, xəbərim yoxdur sadəcə. Haradasa parıltı səsləri eşidirəm, yoxsa bu zibilin parıltılardır. Yəni, bəlkə haradasa dürpneri soxmalıyam. Amma görünmür. Buradan dondurma yoxdur yolu. Deməli orada da bir şey deyil dondurulmalı. Bax bura məni ilişdirdi. Sevmədim buranı. Bax sevmədim buranı. Heç sözdə deyən. Çox qaşadı. Ümumiyyətlə heç bilmirəm düzmü gedirəm. Getməli olduğum yerə mi gedirəm? Bəlkə arada cürpünürlə nəyisə qırmalıyam. O Freya da gəlmir bizdən va. Tema var. Əbə nə oldu? Başqa vaxtı diliniz uzundur. Kömək eləyin də indi. Neyse görmürəm mən, neyse çatdırmıram. İçəridə nəsə var, daşdır, nəsə. Buranı dondurmaq bizə şey verir. Oranı açır açmağına, prosto açmağı da taxtanı bura, bunu gətirir bura. Bu başqa bizə nə verir ki? Burada nə var başqa? Bəlkə qırıb salmağın nəsə bir yolu var. Haradansa qırmalıyam nəyisə. Bəlkə başqa heç bu tərəfə getməli deyiləm. Çünki bax o tərəfdə yol var, görürəm. Amma mənə bu tərəf lazımdır. Gəldiyim yer. Bəlkə heç gəlməməliyəm bura mən. Yalandan gəlmişəm. Buna bax, buradan da qayıda bilmirəm. Cürpünürü soxmağa yer də yoxdur. Maraqlıdır. Ürəyim sıxıldı burada düzdür. No, o tərəfə bəlkə o tərəfə keçdi. Amma o tərəfdə belə deyəsən, quru qurursan. Qaydaq Freya'nın yanına. Başqa yol yoxdur. A bu söyüş yəsi, söyüş yəsi səbdim. Bayaqdan burada yer var imiş, nə tər qoyunluq edirəm ə. Bayaqdan burada yer var imiş. Dana dır çıx get, dana lazımdır sən. Ay,
Özümdən historiya çıxardıram bir bayaqdan. Ürəyim ağırdı, bu nə idi? Çıx get də buradan. Lazımdı mənə historiya. Durub şeylərlə fırlanıram, fırlanan şeylərlə, amıxlarla oynaşıram orada. Rolü qabiliyyətini etkinləşdirmək üçün bir düyməsini basdı. Hə, rolükü nə edirəm ki? Sən mənə rolükü niyə soxdun ki gözümə indi? Buna bax, bayaq ki yer, amıx. Keş görüm buradan. Rolükü niyə soxdun ki mənim gözümə? Rolükü nə edirəm istifadə edib indi? Təsadüfi şəkildə mənə deyir ki rolükü işlət. Qəribədir. Aha, sağ. Ama şükür, buna da şükür. Düzgün gəldik. Mənə o yarığı tapmaq lazımdır. Əsas hədəf odur. Hədəf, buradan aradan çıxırıq. Diyan. Başa düşmədim. Başa düşmədim. Buradan sonra nə bəs? Hardan gəldim, hara gedirəm, gözdə. Mırta gəldim mən bura. Ya bir dənə bundan ötürü. Yox, deyəm, bura mən nə gəldim? Buradan gəldim. Cürpnirik bir şey də yoxdur. Yenə dalan. Dümdüz göstərir ama. Həm də ağ yer göstərir. Yəni çıxmaq olur ora, amma nətər. Qaydaq ondan ayıraq. Bu cücələrin mədəni konkret məni məhv eləyəcək. Bütün səbirimi çöktürdülər bu. Bu tərəfə getməyin başqa yolu yoxdur bu tərəfə. Yoxdur, bax, heç nə verməyib bura qayıtmağa. Çeynə də qoymadılar biz, yəni buraya qədər gəldik. Yolun üstünə, şeyin üstünlə getmək də olmurdu yəni. Bu burada dedi bunu işlət. Tutaq ki işlətdi mənə, ayrıca nə oldu? Bir poxa yaramadı. Buradan gəlmişdim, yaxşı, bunu bildim. Aha, yenə məni loxladılar da, yenə məni loxladılar. Buradan yol var, bir de buradan yol. Bura nədir? Bu tərəf. Neyse, qoy bu yolu yoxlayaq. Buraları bir de təzdən A'dan Z'yə hər yeri eşələmək ve axotum yoxdur. Yəni, ən tez yol hansı, sonra gedirəm bu dəqiqə. Bu nədir? Mavi su. Buralarda nə var? Buralarda deyəsən xatırlayıram aradı bura. Kratos, bir şey gördüm. Pox yedin gördün, səndən gələn xeyrin içinə bəhməz. Bir şey gördü. Konkret denən də nə gördün? Bir şey gördü. Dün əsəbimi qaldırır ya, bir şey gördü. Vay sənə. Kişin qızı bir şey gördü. Bura mı gəlməliyəm, deyən düz mü gəlmişəm? Hə, bax cürpnirin şeyi lazımdır. Va, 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 düz, ujə düz gəldik. Ujə düz gəldi, bax ujə xoşuma gəldi. Cürpniri götür. Gendi cürpniri düz buzaqdan sox. Belə. Bunu sıx belə. Ümid edirəm dəyər gəldiyim şeyə. Ümid edirəm dəyər. Aa, mistik keçid. Oh, sandıq. Dəyirmiş. Dəyirmiş. Sən o dəyirmiş. Dəyəm bir dənə şey. O keçsə onu bildik. İkincisi oradadır bax.
İkincisi. Üçüncüsü haradadır yaxşı. Üçüncüsü de bu o tarafta gördünüz. Bunu partlat. Üçüncüsü de burada. Partlat. Qəşək, bir dənə sandıq. No, bu maraqlıydı, bak belə deyim. Gözüm kör olsaydı tutaq ki, o şəlalənin arxasındakini görməzdim məsəl üçün. Tuta bilməzdim ki, orada onun arxasındadır. Mistik keçid olmağı çox yaxşı olan. Gəl. Yo, yaxşı ki gəlmişik. Bu lazımdıydı bizə. Söz sənə qutuya git. 4 dənə tutduq elə. Yakalandın. Efendi Kratos, ne harika bir iş çıxardınız. Dəstəyinə ehtiyacım yoxdur. Amanım, sizi gücləndirdim. Sağ olun. Qalba kalbini qırdın. Pox yer qalbi zadım. Gözdə yediyen. Bütün hər yeri qırdıq. Şo. Yarıqdan iki dənəsi qalıb amma fikir verin. Bunu bəs yarıq yoxdur axı. Yakala. İki dənəsi qalıb. İki dənəsi mən hardan tapım? Neyse taparıq. Nə bilim, bilmirəm. Yəqin başqa dünyalardadır. Nə deyim? Bu dünyada lazım. Ay yox, gözdə burada. Diyan. Bura gəlmiş isə dibinə qədər keçirik də, düzdür. Bura gəlmiş isə dibinə qədər gedirik. Oy bilə, nə pis səs çıxdı la. Hə, bunlardır. Mən də deyirəm nədir. Bu yenə şey dilqəm gəldi. Ayda, mən niyə bunu işlətdim? Ala, əlim dəydi. Neyse, Gobi'nin bunu şişdiyim. Aha. Gəl bura. Bu da belə. Başqa nəsə var? Yox. Buralarda amma nəsə yanır. Yox, bu heç prosta daşdır. Ya xəritə. Bura bizə heç nə yaparmır. Bura nəsə verirmi? Vso. Bizə lazımdır o baş. Buradan gəlmişik biz. Yox, hə, gözdə. Belə çıx görüm. Hə, vso, düz gedirik. Mən gedib oradakı xiyarı öldürməyə çalışacağım bir də. Çünki buraya qədər gəlmişik də. Bura bir də nə vaxt gələcək? Yox, əgər o da elektrikdirsə, o da öz böyük qardaşı kimi belə peçimizə odun qoyursa çox asan. Qalacaq sonraya. Daşım var, var. Qaldır belə. Ümid edirəm bunun yanında şey var haradasa. Çantada keklik. Aha. Burada bura var. Aç görün buranı. Aşağı. Şöyle bu bir xət. Bunun kəlmə tapdı. Hə, de. Aç görüm. Sondan. Bu nədir? Parçalanmış run. Qəşək. Bundan ötürü dəyərdi gəlməyə bu qədər yol. Gizli sandıq tapdıq uşaqlar. Nə verdi bizə? Banahok topuzu. Oha. Leviathan baltası üçündür. Can artırır, şans azaldır. Yüksək şans oranı sağlıq artışı. Başarılı isabetli atışlar çıplak əllə saldırı hasarını bir sürəliyini artırır. Şansı azaldır, canı artırır. Şansı dəymirik, ona görə götürmürük. No, bu proses silahı səhv tutur, fikir verin. Balta hanamıq? Balta hanamıq? Bu deyəsən nizənin o qədər çox istəyir ki, balta zadiyyatdan çıxdı. Baltan zad əli almır. Oh, qəşək görünür. Qəşək görünür. Canı artırır. Burada posta şansı azaldır da istəmirəm onun şansı qurban verim. Yəni, buradan belə mi gedirik? Aha, işıq izi gördük. Aha.
Aha, yaxşı. Buradan sonra onsuz da daha getmeye mənası yoxdur. Burada biz olmuşuq. Yadım, vse yadıma düşdü. Gəlin bir dənə burada bununla danışaq. Bir dənə danışaq, dalaşaq görək bu kimdir. Bunu nətər dalaq deyirik. Bu nədir, nə deyirik. Bu! İki dənə nə dala? İki dənə nə da? Fokuslanmaq da olmur birinə. İkisinlə də döyüş. Yəni birinə fokuslanmaq. Buna bax. Oha! Bir zərbiyə? Nahardı o? Qırmızı deyir özdə bunlar. Yəni bir dənə də zərbə yeməməliyəm bundan. Ya necə? Ha. Bunlar qırmızıdır. Bunlara səviyyəmiz çatmır bizim. Ha. Bunlar qırmızıdır uşaqlar. Buna səviyyəmiz çatmır. Özdə 2 dənə. Bula. Çox axmaq vəziyyət idi daha düşdüyümüz. Neysə, neysə tapdıq azından. Azından tapdıq. Getdik. Gəlin biz siz necə eləyək? Alfheim'e qaydacaq, bir də Midgard'a qaydacaq. Amma Midgard'a birinci qaydacaq ki, gedək bu bizə lazım olan reliki tapaq. Faydalı reliki, hansı ki bizə divləri oyatmağa imkan verəcək. O reliki tapandan sonra gedəcəyik Alfheim'lə Vanaheim'e ki o divləri öldürək. Çünki o divləri öldürəndə gizlin bizə zireh verir. Mənə maraqlıdır nə zireh edim və dəyərmi ümumiyyətlə onu qazanmağa. Çünki məndə çoxlu Asgard çeliyi var. Mən Asgard çeliyini istəyirəm işlədib gücləndirəm zirehlərimi. Sadəcə olaraq bilmək istəyirəm ki, hansı zirehə mən onu sərf eləsəm daha yaxşıdır. Deyilənə görə ən güclü şeylərdən biridir. Zirehlərdən biridir o. Getdim Midgard'a. Bu nədir? Mevcud görə bilər Odin'in gözləri. Heç bu... Neyse, burada Muspelheim'de yaman yanır. Sonra gedərik. Vanaheim, Helheim. Helheim'e hələ gedəmirik. Maraqlıdır. Deməli, hara gedək? Kayıp hazine. Deyəsən, buralarda hardasa olmalı deyə bu tərəflərdəydim hardasa. Neyse, gəl buramdan çağıraq. Gedək ora, baxaq ki, ümumiyyətlə, hardadır o xəzinə. Mənə maraqlıdır. Xəzinə harda ola bilər. Xəzinə dediyimiz rölikdir də, həmin o rölikdir tapaq. Nə olan şeydir, nə üçündür, o bizim canavarlar, gəl. Deməli, bura... Yaxşı, başa düşdüm. Demək, bilməcə sevmirsən, deməli, tapmaca xoşlamırsan, hə? Yox. Nəysə, eyni şeyi başladı danışmağa. Aha, bayaqca tapmacadır yenə. Deməli. Bir dənə də xəzinə olmalıdı bizə, belə buynuz kimi yerdən qapılar baxır. Belə qəribə bir yer olmalıdı. Bir dənə donmuş burada nəsə var. Belə yanlarla gedək də, yanlarla gedək görə bəlkə nəsə var buralarda. Buralarda olmuşuq. Ah, ona bax orada nəsə var. Bu nədir? Bax bunları deyirdim, bax bunlardan birindədir ölük 100%. Çünki mənə dedilər ki Oy, oy, oy! Xiyar sənsən! Sən haradan çıxdın? Sən haradan çıxdın, hə? Gəlin, buz fantomudursa bununla. Yanan vaxtı deyir ki, daha şeyə zərbəyə dözümlüdür. Zərbəyə, hələ? Yox, aha. Sözü səhv dedim, nə siz başa düşdünüz? Daha çox zərbə alır yəni. Və 4 dənədir, 4 dənə. Dayan, ha. Aha, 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 başa düşdüm. Aha, birini öldürdük. Aha.
Başa düştüm. Gel buramıq, gel dalaşaq bu tərəfdə. Gel biraz bu tərəfə, bura bu. Gözlə. Gel bura, gel buramıq. Freya bura getir onu, onu getir bura. Gel de onu getir bura. Getir bunu, onu şeylərə yaxın getirmek istəyirəm ki baltayla vurarım sonra. Şeyleri. Aha. Aha. Hayda deyan bu niye böyle elədi ki? Hamısını qatdı bir-birinə. Aha bu çətin olacaq deyim sizə. Babunu deyirləm. Bəlkə elə bu oxlarının döyüsü. Aha bir de buradadır. Ayda çatmadı. Vura bilərdim ikincisində yani. Aha nətən. O neydi elə? Oh bilmirəm niyə oyunda son vaxtı buglar çox qarşıma çıxmağa başladı yani. Belə çox qatıq şeylər çıxır. Özünüz də görürsüz arada yani. Aha bu belə öfkə olanda. Aha. Bu yekədi deyə bu amıq bilmək olmur nə vaxt nə vurur. Aha. Yo, buz fantomanı. Ve de böyle. Böyle yəqin ki budur ölüyü ki koruyan. Çünkü başka bir kutlu mızraq deyən. Oha ne kadar şey çıxdı Allah üstündən. Kinder sürpriz deyə bildiğin. Işıl alaşım. Qalxanız adı güzlən. Asgard külçəsi. Bunun için o rölük çıxmasa dahi bilmirəm yani. Harada ola bilər. Jotunheim dayanıklığı. Söyle bu. Aslan kürkəməsi mızraq dibi. Savunma. Ama runik yazaldır. Bora küdrəti yeteneği diməsi basıd. Sərsəmlətə hasarını böyük ölçüdə artırır. Yox, sərf eləmir. Bizə prosta zırhdan nazarlıqda. Zırhdan nazarlıqda. Diyan. Bizə deyən Jotunheim erdemi dayanıqlığı var. Runik can. Can dolum sürəsi. Runik can. Məncə yaxşıdır. Qoy qalsın. Özümüzün kölər. Kray, bir beş saat tapmaca verim. Ağzından deyir heç bal şey taxt şey yemisən. Ayaqqabı. Deyir. Sustum. Deyən. Belə bax. Yağmacı kalesi. Mən burada hatırlayıram nəsə var idi. Ya bu tərəfdə mi? Divarda. Gözü görüm. Belə kuruq buraq orada qaydarıq. Dostu ümid edirəm hər vurduğum divardan o poxtan çıxmayacaq da dalaşmağa. Aha bir də burada var buna. Ümid edirəm ki o poxtan çıxmayacaq yenə. Çıxmadı ki. Yox, çıxmadı şükür. Burada nəsə var. Gözdə. Bu. Ah. Donmuş əjdaha? Baldurundu idi bu. Baldur Atreus'u kaçırıyordu. Əjdərhanın sırtına boğuşduq. Başınızı açdığı şeylərə. Emri Odin vermişdi. Asosuslu o. Freya hələ indi bilir Baldur bizim başımıza nə oynatır. İndi balaca itə baxın. Freya hələ indi görür ki başımıza o şey Baldur'la Odin nələr açıb.
Əjdahanı görüb donmuş əjdaha söhbəti. Prosta ölmüşdü ki, bizim öldürmədi yaxı bunu elə bil ki. Taşdan kemik. Xəzinə. Aa, xəzinəni tapdıq. Şey, cücələrin dünyasında olan Dicer'ın vəfatı. Nə verdi ki görəsən bu xəzinədə bizə? Materialı gördüyüm, deyən bu sönmədi işıq. Helheim qüvvəti. Onu da başa düşdüm. Başqa nə versəm? Söylə o. No, Helheim'dən bizim elə bil daşımız bir dənə də. İki dənə idi daha doğrusu. Bu söylən yo, Niflheim'dən yox idi. Yo, Helheim. Helheim'dən yoxumuzdur. Yaxşı söhbətdir. Deyir, sağlığın 50%-in altında isə nəsə olur yaxşı şey. Nəysə lazım deyil hələ ki. Gözdə. Davam elə. Onda belə çıxır ki, hər qapının dibində nəsə tema var, ha? Qapılar gecək onda. Çünki belə istəmirəm. Aha, bu heç. Qapıların dibində deyən. Qabaqda işıq zat görmürəm. Gəl belə eləyək. Gəl belə davam eləyək. Yəni o şey, rölük buralarda bir yerdə olmalıdır. Mən bildiyimə görə. Bundan artıq spoiler yeməmişəm. Yəni spoiler dediyim, spoiler sayılmaz. Prosta dedilər ki, Midgard'da hardasa aralıqlarda nəsə qalıbdır. Onu vurub çıxartsan. Aha, orada nəsə var. Sandıq var, bax ona, orada. Aha, ora nə tər keçə bilərəm? 9-lar. Deyəm, burada olmuşuq. Bundan hamısını keçmişik. O tərəfə keçmək üçün, o tərəfə keçmək üçün bu tərəfin üstündən keçmək lazımdır. Başa düşdüm. Yəni, belə deyim də, yuxarı qalxmaq lazımdır. Yuxarıdan səni, itlər onsuz arxamızda gəlir. Yuxarı qalxmaq lazımdır. Yuxarı qalxandan sonra da o birisi şeylə, pilləkən deyəcəkdir. O, bir dənə də şey var orada qabaqda. Deyirəm də, burada boşuna qoymayıblar bunları. Burası, aha, bu tərəfdə dolu baxa keçə bilmirəm o tərəfə. Nəysə, rölük orada da ola bilər yəni bu arada. Gözləyin, burada olmuşuq. Yadınızda da Draugr anasını ağladırdıq. Daha doğrusu biraz bizi incitdi. Bu nə dala o? Döyüşçü prosta. Vəsio, elə bu. Yaxşı. Yaxşı. Buradaydı elə mi Draugr bizi öldürdük? Ya yox. Yox, burada nəsə, bura prosta son. Buraya qədər gəldi, başqa heç nə yoxdur. Diyan, yox yox, onda belə çıxır ki, o tərəfdən getməliyik. Mən təxminlərim səhv idi. Ya da ki, biz vaxtı ilə o sandığı orada qaçırtmışıq. Bura lazımdır, bura lazımdır, bax. Aha. Burada onda görə bilən keçə görə o bir tərəfə keçə bilirik. Pit of spikes is easily avoided. Ah, you should take the third, because lions that haven't been fed in weeks would be dead. Buna bax, bu tərəfdən hoppa. Oh! Haha, söhbəti... Deməli, Mimir tapmaca verir. Deyir ki, 3 sənə qapı var. Birində tikanlar var, birində deyir əjdaha var, birində də deyir həftələrdir yemək yeməyən şirlər var. Deyir, hansını açardın? Kratos deyir ki, iynələr olanı da deyir, mızraqlar olanı deyir. Çox rahat şəkildə keçə bilərəm. Mimir də deyir ki, yox, səhv tapın deyir. Əgər aslanlar həftələr yeməyibsə, deməli, çoxdan ölüblər. Və Kratos dedi ki, mən sevdim bu tapmacanı. Kratosun yumur hissindən yoxdur. Ham dəri, yaratıq parçaları. Bura onu qaçıtmışdıq biz. Arada gedəndə qaçıtmışıq təsadüfən. Bura getməyin mənası varmı? Bir dənə çıxaq da, bizdən heç nə getmir. Vaxt gedir ancaq. İtirdiyimiz yenə şey vaxt. Burası xatırlamıram, biz bura çıxmışdıq ya yox. Bura keçdiyimizi xatırlamıram, ona görə. Bu da... Orada biz nəsə, yoxsa çıxmışıq bir dəyə, bir dəyə
Bu şeydi, Brock'un Sindri'nin düzelttiği. Aa, diyene bura gitmeye manası yoktu. Yardıma düştü. Biz bura Sindri'yle Atreyle gitmiştik. Devam edelim yolculuğumuzu. Gidelim rolükü tapaq. Belə eləyək də, yəqin ki bölüm uzanacaq, ona görə elə eləyirik, necə eləyirik. Birinci rolükü tapırıq, rolükü tapırıq. Rolükü tapandan sonra da gedib bölümü bitiririk. Bölümü bitiririk. Növbəti bölümdə də gedirik nəhəng şey trolləri öldürməyə. Aslında mən yolumu azmadım təsadüfən, yox. Bilirəm hansı rolükdür özdə. İstifadə edəndə heç nə olmur. Belə bildiyim qədər. Gəl. Keş görüm. Bu da belə. Getdik sarı başqa izlər axtaraq. O darvazalar nəyin darvazası idi bilmirəm. Onlar o vaxt suyun içində idilər. Buralarda heç nə yoxdur, yox. Buralarda heç nə yoxdur. Belə gedəyib. Donmuş şey o heç. Buralarda işıq sarı yoxdur. Bu zirehin parçasıdır. Burada bölüm keçdik biz. Belə çıxır ki biz buranı yan görevləri deyim də. Yan görevləri biz indi də eləyə bilərdik. Əlimizdə mızraq olsa elə bir ikinci dəfə bura... Aha, nəsə işıq gördüm orada. Ha, buranı keçmişik. Buranı keçmişik. Mən onda sarı parıltını arada görmüşdüm. Burada... Yox. Burada mən haradasa xatırlayıram, olmalıdır. Olmalıdır buralarda haradasa. Ab, şov, ab, bu. Bu. Kuruq vurduq, başqa heç arada yoxdur. Ola bilməz ki, bu deyil. Oy bilə, bu nədir ala? Oha! Bu nədir? Cücə. Satın almamaq buzu. İş bu bölgədə ən qiymətli rölimi mülkiyyətini Acemi ocağının 4-də 1-lik hissəsi 79 parça kerti gümüş və bir təkər eski qamalost peyniri qarşılığında Alvis Taşayaka devrətdiyim qabul və bəyan edərim. Muazzam sərvənlərə və sərvənlərə vəsilə olsun, heç bir sürətdə iadə qabula ediləməz. Kimsə buna rölikimi satıb, yoxsa... A, rölikin mülkiyyətini. Budur deyəsən, hə? Mətində keçən rölik deyilmi bu? Uyquyu laneti etkisiz qalan. Vsio, bu söhbətdir. Taşıyan içində ən dəyərlərində yatan bir şeyi uyandırır. Önəmli görünüşsə çatışmaza pek də şey yaradığı söylənməz. Uşaqlar, tapdıq rölüyü. Hara getdi bu? Hansıydı bu? Mistik yadigar. Oh, burada bu da var. Baltanı götür görüm, at görüm onu. Dəm, baltanya bel eləyir. Baltanya bel eləyir. Ma biraz aşağı vuracağım, aşağıdan vuracaq, buna bax. Niyə? Başqa bıçaq. Belə. Ayda, yadıma düşdü nə tər eləmək lazım, nəysə. Yadıma düşdü. Tavlanmış metal. Şeydi, bu Freya'nın büyüsündən istifadə edib şey eləyə bilərdik, keçə bilərdik. Diyan, diyan. Trollərdən biri olmalıdır buralarda. Kayıp hazinədə elə. Ya burada, karakolda. Yo, burada, 100% burada bax. Getdi onların yanına. Gedə birinci görə işləyirmi rölük? Düz söhbətli mi? Yəni birincisi orada olmalıdır. Dibin. Midgard'da. Yadımdadır. 70 neçə dənə cücə yemişdi. Sonra 2 dənəsi Vanaheim'dədir. 2 dənəsi da Alfheim'dədir deyəsən. Ya 1 dənə ya 2 dənə. 1 dənə. Cəmi neçə dənə orada şey vermişdi bizdə. Hədəflərdə vermişdi. Neçə dənəsə troll öldürməliyəm. Gördü hardadır bu troll buradakı amıq trollu. Deyəsən ikinci mərtəbədə idi hardasa. Ha, gözə canımı doldururum hər ehtimala qarşı.
Oo, heç nəyim yoxdur ki. Böyle çox zəif vəziyyətdə gedirəm trollun yanına. No, baxma da, buz trolludur. Qılıncları çıxardacaq, peçinə odun qoyacaq. İsinəcək, öləcək. Bu qədər sadə. Gəlmişkən qoy bir dənə... Gözdür, dayan, hə, bəs görüm. Aç görüm. Aha, sat, nəyi sata bilərəm? Vasirin şiirlərini, nəysə, rədd elə görüm onun şiirlərini. Silahlar... Deyəm, deyəm, bunun səviyyəsini artıra bilirik. Ha, taşdan kemik lazımdır. Uyda, nə qış etdi, şey, kabza, kabzalar. Birbaşa buraya qədər qaldıra bilərəm, yəni 8-ə qədər. Qaldır. Ama yox gözlə. Bir. Taşdan kemik. Bir dənə də bunu qaldıra. 108 min pulumuz var. Biz varırıq ki. İşte bu qızıl rəngdə oldu. Bu da ki platindir. Parıldayan köz deyir. Parıldayan köz %100 əminəm ki Muspelheim'də şeyləri keçmək lazımdır. Özəl görəvləri. Dəyər mi bunu eləməyə qaldırmağa? 2 xaldan ötürü. Məncə daha güclü bir şey çıxar hələ ki. Leviathan baltasını gözlə bu. 6-cı səviyyə. Taşdan kemik. Artır. 7-ci səviyyə olsun bəsdir. Bu da qızıl rəngdə olsun. Draupnirinkini artıraq. Savunmayla. Bu babat verir yəni. Savunmayla runik verir. Hələ taşdan kemik. Qaldır. 2 dəfən qaldırdıq bunu. Onsuz da qəbrimizi aparmayacaq ki taşdan kemiyi. Borali parçası, kalkanlar. Bu heç. Aa, pisio, bunu da qaldıra bildik səviyyəsinə. Belə. Ölümləri acısız olacaq gibi. Nəyin ölümləri? Amma heç kimlə dalaşmıram axı elə. Deyən, bu, işil alaşım. Bu söhbət yaxşı söhbətdir. Bunu da qaldıra bilirik yenə. Artıraq. Bunlar bizə lazım olur. Oxudum da başa düşdüm. Bizə lazım olan şeylərdən onlar. Əmrinizə hazıram. Öpürəm səni. Getdik. Oh, bunu götürməmişik biz. Yaxşı. İndi qalır bilsiz nə? O div hardadır? O da orada bak. Gördünüz. Tapdım. Div buradadır. Aha. Bu amıqlar niyə gəldi? Bu amıqlar bilir biz buradayıq ona görə, hə? Yəni nəyə gəlmişi bilirlər, hə? Aha. Nəhlə şeytana, necə nifrət edirəm bunlara mən. Uçan hər şeyi nifrət edirəm bu oyunda. Vəsio. Vəsio, indi bu amıqla dalaşmaq vaxtıdır. Bu amıqla dalaşmaq üçün birinci götürürük silahlar, rolik. Burada mistik yadigar var. Dayan. Bundan yox, bundan yox. Stein, adına bax, zada bax. Burası da bu yenə. Oha. Oha, oha, oha mı? Sən nəsə çox belə şey elədin. Aha. Bu yekədi deyə mən bunu görmürəm başındakı sarı işığı. Bilmirəm. Aha. O! Şapalaq qoydu prosta mənə. Gördünüz siz onu? Neyse bu söhbət çətin söhbətdir. Bu. Bak görmürəm. Bak qırmızı zərbə vuracaq. Qolunu arada hərliyir özü belə havasına. Aha. Neyse bu da belə getdi. Aha. Döşə döşə. Bu da belə getdi. Arada yadımdan çıxır ki Freya da var yanımda. Bunu deməli heç kim öldürə bilmirdi deyə dondurublar düzələr. Rolik keskinliklə işə yaradı. Niyəsə trollərə savaşmayı üzləmişəm deyir.
Neçəndə tür öldü görüldürəm bir şey, məzələnmədən, hə? Yeni iş, Stajin Boz zırxı. Ba-ba-ba-ba bu! Bu. Sihirli... sihirli... zırx. Düzələr trollər alt etdikcə çıxan uyku taşları ilə zırx ürətə bilir. Bel koruması ürət. Bu nəyin reseptini verdi mənə bu? Nəyinsə verdi reseptini? Zehir koruyucusu, nazarlıq epsonu. Zehirlənmə durumu bilməyəsini koruyan epsonu. Zehir derincin, zəhər ha? Əbəd, eşsiz kaynaqlı, əbədi uyku nə bilim nəyi. Qayıt görüm, so, bunu öldürdük. Deməli bu trollərdən dediyim kimi, biri Alheim'dədir, ikisi də Vanaheim'dədir. Belə çıxır ki, üçünü öldürsəm bəs eləyir, hə? Yaxın zamanda trollumu öldürdüz ya, ah. Oha! Savunma... bu nə dala? Kratos önəmli ölçüdə hasar almışsa saldırıları bir sıra boyunca kaybedilən sağlığın bir kısmını yenilər. Nə? Buna bax, hala nə kayf sırxdı. Vidi dəyişmir düzdü. Savunmasına bax, verdiyi savunmaya bax bir dənə. Bu nə verir yaxşı? Bu da qüvvət verir. Zato savunma verir xeyli. Sərsəmlətmə. Oha, bel zırxı nə verir bizə? Bu heç. Savunma. Bizdəki nədir? Bizdəki nə verir? Savunma şans. Şansı babat azaldır sizə deyim, amma... Amma zırh deyirəm də sizə. Ebedi uyku taşı 2 dənə ala. Aa, pso. 4 dənə şeydən, 4 dənə şeydən. Saf kristal. 4 dənə trolldan cəmi ikisi burada, bir orada, bir orada, 4. Hə, 4 dənə trolldan 4 dənə əbədi uyku daşa çıxır. Nasıl deyim, zirih babat görünür ha. Bunu sırf yığıb göndirmək üçün buna, mən yığacam buna. Burası mənə amma şansı azaltmaq istəyəm. Neyse, yəqin ki öz zirihimizi saxlayacaq. Bunu da qaldıracaq səviyyəsini. Burada da, o birisində də. Of, deyim sizə epik. Bəlkə gedək trolləri öldürək. Məncə bu bölümdə öldürək trolləri hamısını. Mystic Keçid ardaydı burada. Mystic Keçidə gedək. Amma yox, yox. Uzun olacaq bölüm. Çox uzun olacaq və mən də yorulmuşam. Dayanmadan önce artıq 2 saatdır ya, 3 saat yarımdır çəkirəm dayanmadan. Nəysə, bu bölümü burada bitirirəm. Xatırladım, sponsorumuz Kral Games. PlayStation oyunları ala biləcəyiniz online mağaza. Tövsiyə edirəm. Keyfiyyətlidir. Keyfiyyət dediyimiz nə ilə ölçürük keyfiyyəti? Burada deməli bir zəmanət söhbəti var, iki sərfəli olma söhbəti var. Kralgames.az oyunlarınızı ala bilərsiniz. Deməli, mən isə sizlə sağollaşıram. Artıq yorğunluqdan dilim də dolaşır. Növbəti videolarda görüşənə dək, növbəti videoda gedib trolları məhv edirik, Vanaheimə qayıdırıq. Trolları məhv edəndən sonra əfsanəvi zirehimizi götürəndən sonra gedirik Sindirin evinə, gedək görə ümumiyyətlə nə qayırıq, necə eləyirik bu mızıraqla. Sağ olun, hələlik.